Respublika birinciliyinin artıq iki mərhələsi geridə qalıb. Bu müddət ərzində Lənkəran Dövlət Universitetinin tələbələri əzmkər çıxışları ilə seçilib. Şirvanda meydana çıxan Lənkəran təmsilçiləri digər rayonlarda fəaliyyət göstərən təhsil müəssisələrinin komandaları ilə mübarizə aparıb. İlk oyunumuzu Lənkəran Humanitar Kollecinə, Şamaxı Pedagoji Kollecinə və Sabirabad Humanitar Kollecinə qarşı keçirilmişik və olan hər üçünə biz qalib gələrək həmən C qrupunun lideri kimi biz qrupu tərk etmişik. Futbolçular ikinci mərhələdə isə 3 qələbə qazandığı halda bir heç-heçə etməklə Respublikanın ali və orta ixtisas təhsil müəssisələrinin 8 ən güclü komandası sırasına adını yazdıra bilib. Hazırda futbolçular Lənkəranda səylə növbəti mərhələyə hazırlaşır. Komandanın fiziki hazırlıq səviyyəsi demək olar ki, yüksəkdir. Müəyyən texniki, taktiki problemlərimiz var. Ümumi həm fiziki, həm texniki, həm taktiki hazırlıq səviyyəsini məqbul saymaq olar. Komanda növbəti mərhələdə isə rəqibləri ilə paytaxtda meydana çıxacaq. Orada Bakı Dövlət Universiteti mən bilirəm ki, güclü komandadır. İdman Akademiyası çox güclü komandadır olar. Biz çalışacaq ki, onlarla bərabər səviyyədə oynayaq və heç olmasa 4 ən yaxşı komanda arasında çıxaq. Qarşımıza məqsəd qoymuşuq ki, çempion ola və kuboku Lənkəran Dövlət Universitetinə gətirək. Qeyd edək ki, ilk mərhələdə ümumilikdə 40-a yaxın komanda mübarizəyə qoşulmuşdu. Elnur Ələkbərov, İmran İqbaloğlu, Lənkəran.